Sentyabrın 26-sında məktəbdə layihəsinin yeni dərs ilində ilk görüşü paytaxtdakı 300 nömrəli tam orta məktəbdə keçirildi. Bakı şəhəri üzrə təhsil idarəsi tərəfindən reallaşdırılan layihənin bu dəfəki qonağı Vətən müharibəsi qəhrəmanı polkovnik leytinant Anar Mirzəyev idi. Görüş Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi və vətən şəhidlərinin əziz xatirəsinin bir dəqiqəlik sükutla yad edilməsi ilə başladı. Vətən müharibəsi qəhrəmanı özünün məktəb illəri, ilk müəllimləri, məktəb yoldaşları ilə bağlı xatirələrini indiki məktəbli gənclərlə öz dövrü arasındakı oxşar və fərqli cəhətlərdən söz açdı. Şagirdlərlə səmimi ünsiyyət şəraitində keçən görüşdə Anar Mirzəyev 3 il əvvəl Vətən müharibəsinin başlanması ilə bağlı Ali Baş Komandanın döyüş əmrindən sonra həm ön, həm də arxa cəbhədə insanların birliyindən göstərilən qəhrəmanlıqlardan, bir neçə gün əvvəl Qarabağda keçirilən lokal xarakterli antiterror tədbirlərində Azərbaycan ordusunun daha bir missiyanı uğurla yerinə yetirməsindən, vətən müharibəsi ilə bağlı yaddaşından silinməyən hadisələrdən bəhs etdi. Bir qəhrəman qazi üçün zəfərin hansı məna kəsb etməsindən danışan Anar Mirzəyev, millət üçün birlikdən, həmrəyliyin önəmindən və bu məsələdə gənclərin üzərinə düşən vəzifələrdən, şagirdlərin ləyaqətli insan, əsil vətəndaş olaraq yetişməsində təhsil müəssisələrinin rolundan söz açdı. Şagirdləri düşündürən sualları cavablandırdı. Siz bir valideyn olaraq məktəbdə vaxtaşır olursunuz. İndiki gənclərlə öz dövrünüz arasında nə kimi oxşar və fərqli cəhətlər görürsünüz? Balamız çox düzgün vurğuladı. Mən bir valideynəm. Və eyni zamanda mən bir sizin suala keçməmişəm qabaq elə çox gözəl bir sual verdiniz. Mən eyni zamanda mən bir komandir idim. İki, belə deyim də, çox mühüm bir vəzifə yükü var idi çiğnimdə, müharibə bir valideynli, üzr istəyirəm, övladlarım, bir də digər övladlarım. Məni arxada gözləyən övladlarım bir ata kimi, bir də məni ilə döyüşən övladlarım. Mən sizə deyim ki, and ol Allaha ki, məni ilə döyüşən övladlarım belə deyim də, çəkisi daha ağır idi. Mən orada, mən evə gələndə, siz dediyiniz kimi, uşaqlarımı məktəbə aparanda mən onu hiss edirəm ki, mən bir iki gündə atayam, öz evdə olam. Amma xidmətdə olanda, forma əynimə geyinib, döyüşçülərlə döyüşəndə, mən düşünmürdüm ki, mən ata olaraq evə mütləq qayıtmalıyam. Mən düşünürdüm ki, nəyə basınız olursa olsun biz, laf şəhid də olsun, amma bu cəlatın balası bizə həvalı olunub. Bunları yüksək bir məqamda çalışıb qorumalıyıq və bunlarla bunlara komandiri hissi məndə daha üstündür. Eşidirsən həmin səsə. Bu görüşə hər gün ümid bəsləyən kəs. Salam Şuşa. Tanıdın mı? Həmin kəsəm. Bu görüşə hər gün ümid bəsləyən kəs. Canlanmışam bulağından su içəndə, dua edib Gövhər ağa məscidində, xəbər aldım sən də bizi gözləmişsən. Danış Şuşa, gör çatmışam hansı yaşa. Gördün mü o boş-başlara dəmir yumruqlar dəyəndə? Zəfərə qığılcım olan İlqar, Polad adlı bir nəfəs var idi. Mərd hikmətin baxışında neçə şəhid kəs var idi. Unutmuram. Topçu Vüsal duruşunda tarixi bir dərs var idi. Unutmuram. Əziz Şuşa, sən azadsan deyiləndə ürəkləri alışdıran bir his var. Qeyd edək ki, məktəblə layihəsinin əsas məqsədi şagirdlərə mənəvi əxlaqi dəyərlərə hörmət və ictimai məsuliyyət hissi aşılamaq, mütaliəyə marağı artırmaq, vaxtın düzgün idarə olunması, mühitə adaptasiya yollarını təbliğ etməkdən ibarətdir. Ümumiyyətlə, qəhrəmanlıqdır, müharibədə bütün Azərbaycan xalqıdır.